Oy, havam satmadı uşaq. Dərmanların iyisində mənim havam satmadı. Qəmər Zalovanın 61 yaşı var. Hazırda tənha yaşayan bu xanımın problemi havasızlıqdır. Bəli, havasızlıqdan əziyyət çəkdiyini deyən bu xanımın özünə görə əsaslandırılmış şikayəti var. O, yaşadığı binanın lap yaxınlığında yerləşən avtoyma məntəqəsindən belə demək olarsa bezara gəlib. İndi hər birinizdə belə bir sual yarana bilər. Bir avtoyma məntəqəsi nə kimi problemlərə yol aça bilər ki? O zaman şikayetçimiz Qəmər xanımı dinləyək. Bütün günü maşın yuyur. Gece səhər saat 8-dən akşam 12-yə qədər maşın yuyurlar. Maşınların üstündə yuyulan dərmanlar, hava vasitəsilə pəncərəmdən içəri daxil olur. Mən burada istirahətim pozulur, oksijenim pozulur. Mən burada yatıram, pəncərəni məcbur açmalıyam da, yağış havasını dəyişməliyəm ya, yox. Hava vasitəsilə dərmanlar gəlir çıxır bura. Ondan sonra 4 dənə motorla işləyir bu. Pəncərəni açıb burada pəncərənin qamağında oturmaq mümkündür. O dəqiqə hava vurur adamı, adam başı nəfəs çatışma, hava çatışmamazlığı yaranır. Təzik neçəyə çıxır. Neçə dəfə skoriya zəng eləmişəm ki, məsləhət almışam ki, neyim, özüm də bilirəm ki, neyim lazımdır. Şikayətçimiz illərdir eyvan üzünə həsrət qaldığını deyir. Hətta paltarlarını eyvanın önündən çəkilən ipdən belə asa bilmir. Səbəbi isə yenə də avtoyma məntəqəsidir. Paltar sərməyə də çətindir. Hava vasitəsilə dərmanlar gəl paltarların üstünə qonur, başlayıram qaşınmağa. Qaşınmanı da mən neyim, nətər eləyim. Qəmər xanım gəmiricilərin onun evinə daxil olmasının da günahını avtoyma məntəqəsində görür. O deyir ki, bura əvvəllər qaraj olub. Daha sonra isə buranı mənimsəyib avtoyma məntəqəsi ediblər. İndi isə ən maraqlı məqama keçək. Təxminən 100-dən çox sakin olan bu binada Qəmər xanımdan başqa demək olar ki, heç kim avtoyma məntəqəsindən şikayətçi deyil. Müsahibimin buna da cavabı var. O, qonşularının kirayə qaldıqlarını, elə buna görə də şikayət etmədiklərini deyir. Bununla belə biz ərazidə yaşayan qonşuların fikirlərini öyrənməyə qərarına gəldik. Sizin də oğlunuz var, sizin də ailəniz var. Afar qapını, qapını. Ay kişi, afar yığışdır apar. Bu qarajın yəsi yoxdur, başa düşdün? Qəmər Zalova onun fikri ilə razılaşmayan qonşusunu belə son anda tanımadığını dedi. Bina sakini deyir, mən hiç görməmişim bunu. Necə yəni, siz qonşunuzu tanımırsınız? Xeyr, mən bunu tanımıram. Vəsiqəni çıxart, baxaq görək. Xeyr. Vəsiqəni göstər, baxaq görək, burada olsun. Ol da, oraya səs getməz, nə də ki, dərim. Ay kişi. İnsan kimi, çıxış eləyib və öz fikirlərimi bildirirəm. Bir həyət sakini kimi. Qabağında da, mən bura aid deyil, axı, pencərə məsafə aid. Bunun arasında neçə metrdir, gör. Mənim evim ancaq buradadır. Çörək qazanırlar da. Allah'a çörək qazanmağa. Apar qapına, apar onu yığışdır apar. Sözü gedən avtoyma məntəqəsinə yaxınlaşdıq. Bütün səsləndirilən iddiaların əsassız olduğunu deyən avtoyma işçisi müsahibə verməkdən imtina etdi. Ümumi bina sakinlərindən şikayətlər daxil olub. Heç kim, heç kim. Hamı gəlib maşının yürüdür, heç kimdən şikayət yoxdur. Heç kimdən məşğul olur da. Nəsə söyləyə bilərsiniz bununla bağlı? Müsahibim Qəmər Zalovanın indi bir istəyi var. Gördüyünüz bu avtoyma məntəqəsinin sökülərək yerində ağac əkilib kölgəliyin yaradılması. Səslər gəlir, maşın motorların səsi gəlir, evin içində gəlir, istirahətimi pozur, yaşayışımı pozur. Mən dağ adamıyam, rayon adamıyam, Zəngilan rayonunun ucqarı bir dağıdır, özünüz bilirsiniz. Təmiz havada yaşayan bir adamam. Mənim son istəyim ondan ibarətdir ki, bu gördüyünüz qaraj istifadəni çıxsın, burada ləğv olunsun, sökülsün, heç kimində deyil, sökülsün, burada ləğv olunsun, yerində ağac tikilsin, ağac burada ağac əksinlər, burada kölgəsində oturaq. Məsələ ilə bağlı Nəsim rayon icra hakimiyyətinə müraciət etdik. Oradan bildirildi ki, sözgedən obyekt qanun çərçivəsində fəaliyyətini davam etdirir. Həmçinin bu problemə Nəsim rayonu 65 saylı mənzil kommunal təsərrüfatı birliyindən də münasibət bildirdilər. Deməli, sözgedən şikayətlə bağlı onu bildirmək istəyirəm ki, Mirzalar 68 saylı binada yaşayan Qəmər xanım Zalovanın şikayəti ilə bağlı biz həmin ünvanda olduq. Həqiqətən də orada avtoyma kimi fəaliyyət göstərən bir obyekt var. Bu demək olar ki, bir 15 il, 20 ilin bu avtoyma kimi fəaliyyət göstərir həmən obyekt. İndiyənə kimi orada nə sakinlər tərəfindən, nə ətrafda yaşayan insanlar tərəfindən orada elə bir şikayət olmamışdı. Sənədlər hamısı qaydasındadır. Ancaq biz faktiki görüşüb biz o sənədlərə baxmamışıq. Ancaq yəni orada indiyənə kimi yenə deyirəm problem olmamışdı. İndi Qəmər xanımın özünlə biz görüşüb bir söhbət eləmək istəyirik ki, görək onu narahat edən məsələlər hansılardır və çalışıb həmən o narazılıqları aradan qaldırmaq istiqamətində işlər görəcək.
Mircəlal 68 ünvanında hökm sürən bu problemi Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Nazirlikdən dərhal məsələyə aydınlıq gətirdilər. Bildirildi ki, ərazidə monitoring keçirilib. Monitoring zamanı avtoyma məntəqəsinin fəaliyyət göstərmədiyi məlum olub. Həmçinin onu da əlavə etdilər ki, sözü gedən ünvanda yenidən monitorinqlər keçiriləcək. Sonda hər iki tərəfi razı salacaq cavabın veriləcəyinə inanırıq. Əks halda Qəmər Zalovanı özünün də dediyi kimi tutduğu bu mübarizə yolundan çəkindirmək çətin məsələdir.